Kamança ifaçısı Elnur Salahov əməkdar artist Elza Seyidcahandan şikayet edib və o bu barədə sosial media hesabında paylaşım eləyərək bildirib ki, bu tanıdığınız müğənni martın 28-də solo konsert verib, 2 ay məşqinə getmişəm digər musiqiçilər kimi, günü bugünə qədər haqqımızı vermir. Mənə bir saat əvvəl zəng edib deyir ki, pulum yoxdur, verməyəcəyim, üstəlik məni təhqir edib telefonu üzümə söndürür deyə Elnur Salahov vurğulayıb. Məsələ ilə bağlı bizim medianın əməkdaşı Elza Seyidcahanla əlaqə yaratmağa çalışsa da, o telefon zənglərini cavabsız qoyub.